Salam, hörmətli izləyicilərimiz. Sizinlə yenə mən, Starlab Tibb Mərkəzinin həkim-dermatoloq Mustafayeva Bilqeyis. Bugün mən sizə dəri tipləri, dəri tiplərinə görə düzgün qulluq haqqında məlumat verəcəm. Ümumiyyətcə, hər birimiz bilirik ki, bu dəri tiplərinə gəldikdə quru, normal, yağlı və qarışıq dəri tiplərinə ayırt edirik. Quru dərisi olan insanlar, yəni hər bir kəs əlbəttə ki, öz dərisini tanımalıdır. Və quru dərisi olan insanlarda dəridə çox vaxt artılma hissləri, xırda qabıqlanmalar, pulcuqlanmalar müşahidə olunur. Yağlı dərilər çox vaxt akne xəstəliyinə meyilli dərilər kimi götürürük. Daha çox səpkiyə meyilli, səpkisi olan dərilərdir. Ümumiyyətcə, mən indi sizə dərimizi test etmək üçün hansı sudan istifadə etməyimiz haqqında danışacağım. Deməli, dərini yuduqdan sonra müəyyən üz dərinizə uyğun olan yuyucu vasitələrlə yuduqdan sonra qurulayıb bir saat gözlədikdən sonra quru salfet parçasını götürüb üzümüzə yapışdırırıq və gözləyirik. Bir dəqiqə gözlədikdən sonra çəkirik. Salfet parçası tam normal vəziyyətdədirsə, heç bir yerində yağlanma görmürüksə, deməli sizin dəri tipiniz normal dəri tipidir. Yağlı dərilərdə salfet parçasının bir neçə hissəsində kombinə olunmuş dərilərdə tez zonası yağlı olan dərilərdə də bildiyimiz kimi burun, alın hissəsi yanaqlarda salfet yağa bulanmış olur. Quru dərilərdə çox vaxt qabıqlanmalar müşahidə olunur. Ümumiyyətcə, hər birimiz dərimizi tanıyıb və dərimizə uyğun olan qulluq aparmalıyıq. Çox vaxt bizə müraciət edən pasiyentlərlə biz danışıq əsnasında qərara gəlirik ki, burada heç bir dəri problemi əslində yoxdur. Problem xanımın dərisinə düzgün qulluq etməməsindən qaynaqlanır. Yəni, bura aiddir üz dərisinə uyğun olmayan yuyucu gellərdən istifadə, öz dərisinə uyğun olmayan kremlərdən istifadə, makiyaj malzəmələrindən istifadə. Bunların hamısı dərimizin, hətta dərimizin tipini belə dəyişib, daha problemli dəriyə çevirə bilir. Hal-hazırda artıq makiyaj vasitələri, tonal kremlər, kremlər olan hər birisi, hətta akneli dərilər üçün ayrıca bir xətt şəklində, liniya şəklində buraxılır. Ona görə dərinizə düzgün qulluq etməyi unutmayın. Ev şəraitində mütləq öz dərinizə uyğun olan yuyucu vasitə seçin. Gün ərzində bir neçə dəfə toniklarla dərinin üst qatını təmizləyin. Axşamlar, soyuq havalarda, gündüzlər də mütləq şərtlə nəmləndirici kremlərdən istifadə edin. Bəzi pasiyentlər mənim dərim yağlıdır və nəmləndiriciyə ehtiyacım yoxdur deyirlər. Amma yağlı dəri və nəm dəri bunlar tamamilə ayrı-ayrı anlamlardır. Bunu da öyrənməmiz gərəkir. Çünki yağlı dəridə bəzən xəstələrə biz baxırıq, müayinə edərkən yağlı dərinin belə nəm balansının tamamilə pis vəziyyətdə olduğunu müşahidə etmiş oluruq. Əlbəttə ki, dərimizin normal vəziyyətdə qalmasına qulluqla yanaşı düzgün olan qidalanma tərzimiz də təsir edir. Çox önəmlidir, sağlam qidalanmaya keçməliyik. Bol-bol gün ərzində su içmək lazımdır və dərimizin hər hansı bir problemi yaranarsa, əlbəttə ki, həmən üzərinə düşmək lazımdır. Sizə dəri qulluğu ilə bağlı izah edəcəklərimiz bu qədər. Gələn dəfələrdə sizə digər dəri problemləri haqqında məlumat verəcəyik. YouTube kanalımızı izləməyi unutmayın. Starlab Tibb Mərkəzi laborator xidmətlər, rentgen və ultrasəs müayinəsi, allergologiya, gastroenterologiya, dermatologiya, kosmetologiya, kardiologiya, otorinolaringologiya, fizioterapiya, endokrinologiya, oftalmologiya, nevrologiya, pediatriya, terapiya, urologiya, andrologiya və ginekologiya kimi yüksək tibbi xidmətlərlə sağlamlığınızın keşiyindədir. Starlab Tibb Mərkəzi. Sizə sağlamlıq, bizə məmnunluq.